Həzrəti Əli buyurmuşdu: Ey qızıl, ey gümüş, get məndən başqasını allat. Əli bu həyatda bizim üçün bir örnəkdir. Onlar səndən bir söz soruşur. Buyur soruş. Məyər siz müsəlman olaraq Muhammed Peyğəmbərin sizin üçün örnək olduğunu demirsiniz? Allahın salamı ona və ailəsinə olsun. Bəli qardaşım, heç şübhəsiz Əlini Allah və onun Peyğəmbəri seçdiyi üçün biz ona tabi olmuş. Bəs onda niyə siz şiələr Peyğəmbərə yox, Əliyə tabi olursunuz? Heç də belə deyil. Həqiqətən Əli Peyğəmbərin qardaşı və tərbiyə etdiyi şəxsdir. Biz də Peyğəmbəri qoyaraq Əliyə tabi olmuruq. Əksinə, Peyğəmbərimizə çatmaq üçün Əliyə tabi oluruq. Necə ki, Əli hamıdan çox Peyğəmbərin hədislərinə və əmrlərinə riayət eləyəndir. Əliyə itayət, Peyğəmbərə itayətdir.